Salam hörmətli izləyicilər, hər vaxtınız xeyir olsun. Bugün isə Nərmanovda 5 mərtəbəli binanın 4-cü mərtəbəsində qanuni 2 otaq mənzil təqdim edəcəm. Mənzil tam təmirlidir. Daş binada yerləşir. Bura zala birləşdirilib, artırılmadı. Belə bir artırmadı. Nərmanov metrosuna piyada 7-8 dəqiqəlik məsafədə yerləşir. Mənzilin mətbəxidir. Belə bir mətbəxi var. Bu mətbəx mebeli mənzildə qalacaq. Keçən sizi yataq otağıyla da tanış edim. Bura mənzilin yataq otağıdır. Belə bir yataq otağı var. Qeyd edim ki, mənzil küncə düşür, cənub küncə. Onun üçün da bu divar alçıpanla örtülüb. Heç bir nəmişliyi falan yoxdur. Tam təmirli mənzildir. Qanuni 2 otaqlı mənzil. Və nəhayət ki, sənsi sanuzillə də tanış edim. Və mənzilin hamam otağıdır. Belə bir duşa kabina. Belə dəyərli izləyicilər, mənzilimiz haqda bu qədər. Ətraflı məlumat almaqdan ötürü zəng edin. Gələn görüşlərə deyək, sağ olun.